Bismillahirrahmanirrahim. Aziz müsəlmanlar, bu gözəl fürsətdən istifadə edib hamınızı Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin hədisində olan gözəl bir xatırlatmanı edəcəm. Bu hədisi danışmamışdan əvvəl sual vermək istəyirəm. Hamınız bilirsiniz ki, namaz qılan, oruç tutan, zəkat verən, həccə gedən mümin insan müsəlman adlanır. Lakin siz heç eşitmisinizmi ki, elə bir hədis olsun Peyğəmbər sallallahu aleyhi ve sellem desin ki, müsəlman o kəsdir ki, namaz qılsın. Müsəlman o kəsdir ki, oruç tutsun, zəkat versin, həccə getsin. Belə bir hədis eşitmisinizmi? Əlbəttə ki, yox. Səmimi müsəlman, Allahla səmimi olan müsəlman, səmimi qəlblə namazını qılmalı, orucunu tutmalı, zəkatını verməli, imkan daxilində həcc və ümrə ziyarətini yerinə yetirməlidir. Lakin əgər müminin qəlbində səmimiyyət yoxdursa, onun elədiyi o ibadətlərin ona heç bir faydası olmayacaq və Allah yanında ola bilər heç müsəlman sayılmasın. Əgər o müsəlman ki, digər müsəlmanları aldadır, pul alır, qaytarmır, kiminsə qadınına sataşır, dələduzluq eləyir və s. pis əməllər edir, onun elədiyi əməl uca Allahın Quranda dediyi ayə ilə düz gəlmir. Allah Subhanahu taala Quranda deyir ki: "İnne salate tenha anil fahşə vel münker." Namaz insanı pis və murdar əməllərdən çəkindirir. Deməli bu doğru düzgün namazını qılmır ki, bu murdar əməlləri, bu pis işləri yerinə yetirir. İndi diqqət edin. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem əsl müsəlmanı görün necə vəsf edir. Deyir ki: "Müsəlman o kəsdir ki, onun əlindən və dilindən başqa müsəlmanlara zərər dəyməsin." Rasulullah sallallahu aleyhi ve sellem müsəlman adlandırır. Təsəvvür edirsinizmi? O kəs ki, əlindən və dilindən başqa müsəlmanlara zərər dəymir. İndi bir düşünün, bugünkü gün nə qədər özünü müsəlman adlandıran qardaşlarımız var ki, dili ilə və yaxud əli ilə öz qardaşlarına əziyyət verir. Peyğəmbər sallallahu aleyhi ve sellemin dediyi hədisdə olan o müsəlmana aiddirmi bunlar? Əlbəttə ki, yox. Bir gün sahabələr gəlir, deyir, ya Rasulullah, filan qadın gecələri namaz qılır, uzun uzadır, gündüzləri oruç tutur, amma qonşusuna əziyyət verir. Diqqət edin, qonşusuna əziyyət verir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, o qadında xeyir yoxdur, o qadın cəhənnəmlidir. Fikir verirsinizmi? Allah hidayət versin, Allah kömək olsun. O qardaşlar ki, dili ilə, əli ilə qardaşlarına əziyyət verir, onlar da peşman olub, tövbə edib, haqq yola qayıtsınlar. Allahdan istəyimiz budur ki, Allah subhanahu wa ta'ala müsəlmanları mehriban bir cəmaat etsin.